الرحمن الرحيم الحمد لله رب العالمين الصلاة والسلام على رسوله ونبيه محمد المصطفى صلى الله عليه وآله وسلم وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. صدق الله العلي العظيم. Əziz və möhtərəm müminlər, bu günlər çox əziz günlərdir. Artıq Rəcəb ayı başa çatdı və Şəban ayı daxil oldu. Bu mübarək ay bizim hamımıza mübarək olsun inşallah. Artıq Şəban ayının ikinci günüdür. Sabah üçüncü günü İmam Hüseyin əleyhissalamın mevludu olacaq. Birisi gün onun vəfadar qardaşı Həzrəti Əbəlfəzl Əbbas, ondan sonra isə İmam Zeynül Abidin əleyhissalamın mevludları olacaq. Yəni 3 gün dalbadal mevlud olacaq. Mübarək günlərin üstünə bir daha mübarəklik gələcək inşallah. Biz keçən səfər Həzrəti Resulullahın sallallahu aleyhi və alihi və səlləmin barəsində söhbət elədik. Onun be'səti barəsində söhbət elədik. İnşallah bu cümlədə o Həzrətin barəsində olacaq. Və biz keçən səfər qeyd elədik ki, əgər Həzrətin be'səti olmasaydı, dünya, bütün bəşəriyyət Allah Teala barəsində doğru dürüst məlumata malik ola bilməzdilər. Mən bir müqayisə eləyim. Baxın, əvvəlki kitablar da nazil olub. Tövrat, İncil. Onlar da Allah Teala tərəfindən nazil olunub. Amma onlar hal-hazırda əlimizdə olan Tövrat və İncillər Allah Teala'nı doğru dürüst şəkildə tanıttıra bilmir. Allah Teala barəsində dolğun məlumat verə bilmirlər. Bunun səbəbi aydındır. O kitablar insanlar tərəfindən dəyişdirildi, təhrif edildi. Quran-ı Kərim buna şahiddir. Onlar təhrif olunub. Məsələn, mən Tövratdan bir misal gətirim. Tövratda Yəqub Peyğəmbərin Allahla rastlaşması bir bab var, bir fəsil var. Tövrat yaradılış kitabı 32-də. Deyir ki, Yəqub Peyğəmbər Allah Teala ilə nauzubillah görüşdü, gecə ikən rastlaşdı və başladı onunla güləşməyə. Yəqub Peyğəmbər Allahı vurdu yerə. Nauzubillah, nəstəciru billah. Nə qədər Allah Teala əlləşdisə, qalib gələ bilmədi. Dedi, burax məni, Yəqub buraxmadı. Dedi, bax, gün açılır, səhər olur, burax məni, çıxım gedim, işim var mənim. Yenə Yəqub Peyğəmbər buraxmadı. Axırda Allah Teala onun bud nahiyyəsindən bir zərbə endirdi və Yəqub Peyğəmbər yaralandı. Ona görə deyir, İsraillilər o budun üzərindəki vətərləri yeməzlər. Onun kökü oradan qaynaqlanır. Yəqub Peyğəmbər o buddan yaralandığı üçün onlar da heyvanı kəsəndə o damarları çıxardarlar, vətərləri çıxardarlar. Eyni ilə bu Tövratın yaradılış kitabı 32-ci fəsildə Yəqubun Allahla rastlaşması bölümündə baxa bilərsiniz. Tövrat bu cür tanıtdırır Allahı. Zəif bir məxluq kimi tanıtdırır. Yəquba güc gələ bilmədi. Həm də Allah cisim deyil ki, insan şəklində deyil ki, gəlsin Yəqubla güləşsin. Allah Teala barəsində bu cür məlumat verdilər. İndiki İncillər ki, 4 dənə hal-hazırda əlimizdə İncil var,
Həmən İncillər hələ indiyə qədər Allah Taala'nı doğru dürüst şəkildə müəyyən edə bilməyiblər ki, hansıdır? Atadır, oğuldur ya müqəddəs ruhdur? Hələ də məlum deyil ki, hansıdır. Ona görə mən deyirəm ki, əgər Hz. Rəsulullahın bə'səti olmasaydı, Qur'an-ı Kərim nazil olmasaydı, insanların Allah Taala barəsində doğru dürüst məlumatı ola bilməzdi. İlahiyyət barəsində qətiyyən məlumatı ola bilməzdi. Amma görün, Qur'an-ı Kərim Allah Taala'nı necə tanıtdırır. Gəldilər Rəsulullahın yanına ki, ya Rasulallah, mən deyirəm ya Rasulallah, sən öz Allahını bizə vəsf elə, sənin Allahın necədir? Allah Taala bunun cavabını 3 gün gecikdirdi. 3 gün gecikdirdi. 3 gün ərzində bütün xəbər Məkkə şəhərinə yayıldı və insanlar arasında söz-söhbət başlandı ki, biz Peyğəmbərə belə bir sual vermişik, o bu cavabdan acizdir, cavab verə bilmir. Bütün insanların qulağına bu səs yetişdi. Bunu Allah Taala özü bilərəkdən gecikdirdi ki, səs-səda bütün hər şeyə yayılsın, hər kəsə yayılsın. Çünki elə bir xəbər göndərəcəkdi ki, insanların, bəşəriyyətin Allah Taala barəsindəki olan məlumatı formalaşdırmalı idi. İnsanlarda Allah Taala'nın zatı barəsində, onun keyfiyyəti barəsində, necəliyi barəsində dünya görüş formalaşmalı idi. Ona görə Allah Taala bunu 3 gün gecikdirdi. Bunlar 3 gün ərzində getdilər, gəldilər, getdilər, gəldilər. 3 gündən sonra Allah Taala İxlas surəsini nazil elədi. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad. Allahus samad. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ahad. Ey Peyğəmbər, de Allah birdir. Onun şəriki yoxdur. Yeganədir. Allahu Saməd, o ehtiyacsızdır. Bütün hər şey ona möhtacdır. Onun heç şeyə ehtiyacı yoxdur. Doğmayıb və doğulmamışdır. Və heç kəs ona tay bərabər ola bilməz. وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدٍ. Heç kəs, onun bənzəri yoxdur, onun misli yoxdur, onun oxşarı yoxdur. Bunu nazil elədi. Bu oldu İslamın cavabı, bu oldu Qur'anın cavabı. Ona görə Peyğəmbər gəlməsəydi, bə'sət olmasaydı, Qur'an nazil olmasaydı, insanlar Allah Taala barəsində düzgün məlumata malik ola bilməzdilər. Ən dolğun şəkildə Qur'an-ı Kərim Allah Taala'nı tanıtdırır. Heç bir kitabda o cür məlumat tapa bilməzsiniz. Heç bir kitabda. Söhbət səmavi kitablardan gedir. O qadirdir, qüdrət sahibidir, əzizdir, mətindir. Onun adlarını bir-bir Qur'an-ı Kərim sadalayır. Əsmaul Husna, gözəl adlar Allaha məxsusdur. Yeri göyü yaradandır, insanı yaradandır, xaliqdir, əlimdir, hər şeyi biləndir, görəndir, eşidəndir, həkimdir, hikmət sahibidir. Huvəl-əvvəlu vəl-əxir vəl-batinu vəl-zahir və huvə bi kulli şeyin alim. Əvvəl də odur, axir də odur, zahir də odur, batin də odur və o hər bir şey biləndir. Əlbəttə Allah Taala barəsində əvvəl, axir demək məcazi mənada Qur'an-ı Kərim işlədib. Yoxsa əvvəl əgər bir şey barəsində deyilsə ki birinci, demək ondan əvvəl olmayıb ki deyirlər birinci, sonradan olub ki birinci oldu. Ya axır deyilən bir şey, demək bir şeyin sonu, axırı varsa demək bir vaxtlar olmaz. Bunlar məhdud vücudlar haqqındadır.
məhdud varlıqlar haqqındadır. Amma Allah Teala barəsindəki intihasız, naməhdud bir varlıqdır. Onun barəsində keçərlidir. Həm əvvəldir, həm axır. Digər maddi varlıqlar əvvəl olan axır ola bilməz. Çünki maddə dəyişkəndir. Axır olan əvvəl ola bilməz. Maddi varlıqlar bu cürdür. Bir şey ki əvvəldir, əvvəl olur, sonra onun axırıncı ola bilməz. Yəni ondan sonra gəlir də varlıqlar gəlir. Maddi bir şey həm əvvəl, həm axır ola bilməz. Həm zahir, həm batin ola bilməz. Amma söhbət naməhduddan gedirsə, söhbət intihasız məxluqdan, mövcuddan gedirsə, varlıqdan gedirsə, bu mümkündür. Allahın bir məkanı yoxdur. Əynəmə kuntum fəhvə mə'kum əynəmə kuntum. Siz harda olsanız o sizinlədir. Mənası nədir? Yəni onun bir məkanı yoxdur. O hər yerdədir. İntihasız varlıq budur. Sonu olmayan varlıq budur. Əbədidir, əzəlidir. Əvvəl və axır həm də onun əbədiyyət və əzəliyyətinə dəlalət edir. Quran-ı Kərim bu cür tanıtdırır. Nə üçün məkanı ola bilməz? Çünki bir şeyin ki məkanı var, demək məkana möhtacdır. Demək həddi hüdudu var ki məkana sığışıb. Bəziləri deyir Allah ərşdədir. Quranın bəzi mütəşabih ayələrinə əsaslanırlar bunu deməklə. Allah əgər ərşdə olsa, yaxşı ərşi yaratmamışdan əvvəl haradaydı? Məyəm Allahın məkana ehtiyacı var ki, məkanı Allah yaradıb. Bir vaxtlar vardı, məkan da yaratmamışdı, heç nə yaratmamışdı. Haradaydı? Onun məkanı yoxdur ki, məkana ehtiyacı olan bir varlıq, demək məkanın içinə sığışır, məkan ondan böyük olur. Biz məscidin içində sığışmışıqsa, məscid bizdən böyükdür. Əgər bir şey ki məkana sığışdı, məkan ondan böyük olur. Biz isə deyirik, Allahu Akbar. Allah ən böyükdür. Bəs nətər olur? O insanlar Allaha məkan təyin edirlər. Allahı məkanın içinə salırlar. Allahu Əkbər onda hara getdi? Məkan Allahdan böyük oldu ki. Quran-ı Kərim bütün bunların üstünə qadağa xəttini çəkir və deyir ki, ancaq Qur'andan soruş və Qur'anın həqiqi müfəssirlərindən soruş Allah Teala barəsində. Baxın Nəhcül Bəlağənin 1-ci xütbəsinə. Həzrəti Əli əleyhissalam nə deyib Allah Teala barəsində? Allahı necə tanıtdırır? İnşallah mən tövsiyə edirəm ki, hər kəs Nəhcül Bəlağənin 1-ci xütbəsini oxusun, Allah Teala barəsində gözəl, dolğun məlumatı oradan ala bilər. Həmçinin Quran-ı Kərimin İxlas surəsi, digər surələr ki, hər surədə Allah Teala barəsində məlumat var. Xüsusilə Hədid surəsində, Həşr surəsində, Həşr surəsinin axırıncı ayələri, Hədid surəsinin əvvəlinci ayələri. Oxuyun Allah Teala barəsində orada məlumatı izləyin. Ona görə əgər Peyğəmbərin beysəti olmasaydı, Peyğəmbər gəlməsəydi, insanlar Allah Teala barəsində doğru, dürüst məlumata malik ola bilməzdilər. Keçən səfər qeyd elədim ki, Peyğəmbər qısa müddət ərzində öz hədəfinə çatdı. Dünyada heç kəs onun qədər böyük hədəfə malik ola bilməyib. Onun hədəfi böyük idi. Bir tərəfdən də vəsaiti yox idi. Amma buna baxmayaraq öz hədəfinə qısa müddət ərzində yetişdi. Peyğəmbər hansı yoldan istifadə elədi? Nədən istifadə elədi ki, bu cür müvəffəq oldu, bu cür uğur qazandı? Peyğəmbərin işlətdiyi metodlar hansılar idi?
Mən inşallah bir neçəsinə toxunaram. Peyğəmbərin işlətdiyi metodlar Qur'anın metodlarıdır. Qaynağı Qur'andandır. Buna şübhə yoxdur. Həzrəti Peyğəmbər bu metodları öz həyatında tətbiq elədi və uğur da qazandı. Və bütün dünyaya sübut elədi ki, bu metodlarla əgər istifadə olunsa, insan uğur qazana bilər. Bunu Peyğəmbər təcrübə elədi. O hansı metodlar idi? İndiki dünyanın tam əksinə. İndiki dünya başqa qanunlarla idarə olunur. Məsələn, siyasət yalan üzərində qurulur. Aldatmaq, yalan, palan, öldürmək, həbs eləmək, nə istəyirsən elə. İndiki siyasətdə əsas hədəfdir, vasitə əsas deyil. Hədəfdir əsas. Hansı yolla olursa olsun, sən hədəfinə çatmalısan. Fərq eləməz. Öldürməklə, yenə deyirəm, yalanla, palanla, aldatmaqla, hətta bir xalqın üzərinə bomba tökmək lazım olsa onu eləyər. Uşaqları qırmaq lazım olsa onu eləyər. Çünki hədəfinə çatmalıdır. Amma Həzrəti Peyğəmbər bunun tam əksinə. Peyğəmbər buyurur ki, əgər hədəfin müqəddəsdirsə, ona çatan vasitələr də müqəddəs olmalıdır, haqq olmalıdır. Peyğəmbər buna görə uğur qazandı, müvəffəq oldu. Peyğəmbər heç vaxt öz hədəfinə çatmaq üçün yalandan istifadə eləmədi, yalan danışmadı. Mən bir nümunə deyim. Məkkə dövrüdür, Peyğəmbər çox çətin bir vəziyyətdədir. Həddindən artıq çətin bir vəziyyətdir. Xüsusilə Əbu Talib və Xədicə xanımın vəfatından sonra Peyğəmbərin vəziyyəti lap çətinləşdi. Belə ki, açıq-aşkar gəzə bilmirdi Məkkə şəhərində. Məkkədən əgər çıxsaydı, geri qaydanda mütləq biri onu himayəsinə götürməli idi ki, insanlar ona toxunmasın, onu öldürməsinlər. Belə bir vəziyyətdə, Peyğəmbərin köməyə ehtiyacı olan bir vəziyyətdə Taif şəhərinə səfər edir Peyğəmbərimiz. Taif də Məkkənin yaxınlığında bir şəhərdir. İndi də qalır. Taif şəhərinə səfər edir. Orada Taifin böyüklərini yığır. Səqif qəbiləsini. Ən böyük qəbilə idi Səqif qəbiləsi. Onların bir macərası da var. İnşallah vaxt olsa danışaram. Onlar nətər axırda iman gətirirlər güclə. Səqif qəbiləsini yığır hamısını. Deyir ki, əgər mənə tabi olsanız, heç kəsin öz milləti üçün gətirmədiyini mən sizin üçün gətirmişəm. Dedilər, qəbul edirik. Bir şərtlə qəbul edirik səni. O da budur ki, əgər sən qalib gəlsən, Ərəbistan yarımadasında uğur qazansan, bizdən birini seçməlisən öz yerində. Səndən sonra bizdən biri lider olmalıdır, hakim olmalıdır. İndi kim olsaydı, belə ehtiyacı olan bir dövrdə deyərdi ki, əlbəttə sizdən seçərəm. Sonra hakimiyyətə gələcək, ondan sonra qüdrət tapacaq, möhkəmlədəcək öz dövlətini. Kim onun yoluna mani olsa, onu aradan götürəcək, başını yiyəcəkdi. İndiki dünyanın siyasəti olsaydı bu cür eləyərdi. Amma Həzrəti Rəsul baxmayaraq ki, ən çox ehtiyacı olan bir məqam idi, eləmədi, demədi, hə. Dedi, bu mənim işim deyil. Bunu Allah seçməlidir. Əgər Allah desə ki, sizdən seçərəm, seçərəm. Əgər Allah icazə verməsə sizdən seçməyimə, məni üzürlü bilin. Mən seçə bilmərəm. Bu mənim əlimdə deyil. Onu daşqalaq eləyə qovdular Taifdən, Həzrəti Peyğəmbəri. Öz uşaqlarını da öyrətdilər ki, daşlayın Peyğəmbəri, qovun şəhərdən. Yalan demədi Peyğəmbər. Baxmayaraq ki, ehtiyacı var idi. Kim olsaydı eləyərdi. Amma Peyğəmbər yalan demədi orada. Xalqın zəif
cəhətindən öz xeyrinə istifadə eləmirdi. Bir metod da bu idi. Mən qısa xülasə danışıram. Peyğəmbərin oğlu İbrahim vəfat elədi Mədinə şəhərində. Dəfnə gedəndə günəş tutuldu. İnsanlar dedilər ki, bax, Peyğəmbərin həqiqi Peyğəmbər olmasına, haqq olmasına elə bu dəlil kifayət eləyər ki, günəş də Peyğəmbərin müsibətində şərikdir. İndi kim olsaydı, deyərdi ki, elə belə də bilsinlər, qoy biraz da mövqeyim, nüfuzum çoxalsın. Amma Peyğəmbər bu sözü eşidəndə gəldi mənbərə, dedi ki, günəşin tutulması ilə oğlumun ölümü arasında heç bir əlaqə yoxdur. Belə sözləri yığışdır. İstifadə eləmədi. Xalqın zəif nöqtəsindən öz xeyrinə istifadə eləmədi Peyğəmbər. Bədirdə quyular var idi. Peyğəmbər birinci getdi Bədir meydanına. Hələ kafirin ordusu çatmamışdı. Bədir quyularını icazə vermədi Həzrəti Peyğəmbər ki, onu doldursunlar. Təklif elədilər, dolduraq quyuları. Amma Peyğəmbər icazə vermədi. Dedi, su Allahın neymətidir, gəlsinlər, içsinlər. Hansı ki, müsəlmanların əlində idi. Batil yoldan istifadə eləmir. Maviyyə Siffeynə tez çatdı. Fərat çayının qolunu tutdu. Su Maviyyənin ordusunun əlində idi. Amma Həzrəti Əlinin qoşununa su vermədi. Həzrəti Əli bir həmlə ilə suyu aldı. Oradan Maviyyənin qoşununu qovdular. Müsəlmanlar dedilər ki, ya Əmir əl-Müminin, biz də onlar kimi eləyək. Suyun qabağını alaq, 3 gün ərzində işləri tamamdır. Həzrəti Əli dedi, yox. Su Allahın neymətidir. Bu ilahi yol deyil. Qoy gəlsinlər, içsinlər. Bu əməlinə görə nə qədər Muaviyyənin ordusunu tərk eləyib Həzrəti Əliyə qoşuldular. İmam Hüseyin əleyhissalam hür 1000 nəfərlə onun qarşısını aldı. Amma İmam Hüseyin su verdi onlara. Onlar səhrada, neçə gündür səhrada idilər. Suları bitmişdi. İmam Hüseyin öz sularını verdi onlara. Amma onlar nə elədilər? Onlar nə elədilər? İmam Hüseyinə su vermədilər. Batil yoldan istifadə elədilər. İslamın xətti, Qur'anın xətti, Peyğəmbərin metodu budur ki, haqq hədəfə haqq yolla yetişmək, batil yolla yox. Birini də deyim, inşallah sonra imkan olsa davam eləyərik. Sonraki cümələrdə bu söhbətin ardını inşallah davam eləyərik. Biri də Peyğəmbərin qətiyyəti idi. Elə bir qətiyyət sahibi idi ki, dünyada heç kəs onun qədər qətiyyətli deyildi. Yığışdılar Məkkə cəmaatı, gəldilər Əbu Talibin yanına ki, sən öz qardaşın oğlunu başa sal ki, bizim dinimizi əlimizdən alır, uşaqlarımızı əlimizdən alır. Çəkinsin bu işdən. Əbu Talib birinci dəfə onları sakitləşdirdi, geri döndərdi. Bunlar gördülər ki, Peyğəmbərin tərəfdarları günü-gündən çoxalır. İkinci dəfə gəldilər. Yenə Əbu Talibə dedilər ki, axı, keçən səfər dedim, sən oğlumun qarşısını al, qardaşın oğlunun qarşısını al. Əgər almasan öldürərik. Əbu Talib Həzrəti Peyğəmbəri dəvət elədi həmən məclisə, dedi, özünüz danışın onunla. Dedilər, ya Peyğəmbər, mən deyirəm Peyğəmbər. Onlar adı ilə çağırırdılar. Sən var dövlət istəyirsənsə, sənə var dövlət verək. Böyüklük istəyirsənsə, səni Məkkənin böyüklərindən biri eləyək. Nə istəyirsən, qadın istəyirsənsə, Qureyşin ən yaxşı qadınlarını sənə verək. Nə istəyirsən eləyək. Həzrəti Peyğəmbər axırda durdu ayağa, dedi, bir şey istəyirəm. Əbu Cəhəl dedi ki, istə, 10 şey istə. Dedi, bir şey istəyirəm. Biən təşhədu Əllə iləhə illallah və ənni Rasulullah. İstəyirəm ki, şəhadət verəsiniz, Allahdan başqa Tanrı yoxdur və mən onun elçisiyəm.
Əbu Cəhlin başına qaynar su tökdülər. Orada Peyğəmbər qalxdı, öz məşhur tarixi sözünü buyurdu. Dedi, and olsun canım əlində olan Allaha, əgər günəşi sağ ovucuma, ayı sol ovucuma versəniz, yenə mən öz dəvətimdən geri dönən deyiləm. Ya gərək bu yolda qalib gələm, ya da şəhid olam. Peyğəmbərin qətiyyəti, haqq yolda qətiyyətli olmaq. Allah Teala inşallah bizləri Həzrəti Peyğəmbərin həqiqi ümmətindən qərar versin. Allah Teala bizləri Qur'an və Əhl-i Beytlə məşhur eləsin inşallah. Allah Teala bizləri bağışlamamış dünyadan aparmasın. İmam-ı Zaman əleyhissalamın zuhurunu təcil eləsin. Bizləri o Həzrətin əskərlərindən qərar versin. Kimin müşkülü var, çətinliyi var, duaya möhtacdır, hacəti var, Allah Teala onların müşküllərini həll, dualarını qəbul, hacətlərini rəva eləsin inşallah. Allah Teala tezliklə müsəlmanlar arasında vəhdəti, birliyi bərqərar eləsin inşallah. İslama, Qur'ana düşmən olanları əvvəlcə hidayət eləsin. Əgər hidayət olmazlarsa, Allah Teala onları məhv nabud eləsin inşallah. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuh.